Bu cinlər biz insanlardan əvvəl yaşanmış varlıqlardır. Bunlar enerji varlıqdır. Biz onları gözlə görmürük. Yəni metafizik aləmə məxsus olan varlıqlardır. Qeyri-maddi aləmə məxsusdur onlar. Biz gözlə gördüklərimizə insanlar inanır. Amma gözlə görmədiklərinə inanmaq istəmir. Mən Əhməd Əhmədov, parapsixoloq, bioenergetikayam. Əfsus olsun ki, bugünkü gün həqiqətən də parapsixoloq adı altında falçılıqla, görücülüklə, baxıcılıqla, cindarlıqla məşğul olanlar çoxdur. Mən bunu inkar eləmirəm. Parapsixologiyada bu tip, yəni buna bənzər hallar var. Bədənin neqativ enerjinin təmizlənməsidir. Neqativ varlıqlardan, eterik varlıqlardan, yəni enerji varlıqlarının təmizlənməsidir kimi hallar parapsixologiyada var. Ancaq ki, bir parapsixoloq, mən bundan qabaqki bir çəkişlərimizin birində, başqa bir jurnalistimizin çəkişlərin birində də orada dedim ki, bir parapsixoloq baxıcı görücü deyil, gələcəkdən xəbər verə bilməz. Faktiki olan halları bədəndəki neqativ hallardan xəbər verə bilər. Sizin fəaliyyətinizin sonunda insana hansı xeyirlər ola bilir? Gəlin belə bir sözü. Nəyi dəyişə bilirsiniz? Ən azından düşüncə tərzini dəyişə bilirik. Şükürlər olsun Allaha, indiyənə qədər bir onlarla şəxsi intihardan qurtarmışıq, onlarla şəxsi xəstəliklərdən qurtarmışıq, onlarla şəxsi ruhi diaqnozdan qurtarmışıq, şizofren diaqnozundan, dəli diaqnozundan qurtarmışıq. Baxın, deyirsiniz ki, intihardan. İntiharın hər halda səbəbləri fərqli olur. Hər halda siz də bütün səbəbləri aradan götürə bilmirsiniz. Əlbəttə. Hansılar daha rahat olur? Hansılar? Baxın, mən sizə bir söz deyim. Bayaq elə ilk cümləmdə də vurguladım ki, bədənin neqativ enerjidən və neqativ varlıqlardan əziyyət çəkməsi var. Bədəndə neqativ enerji olduqda, yəni bu bizim gündəlik yaşadığımız həyat tərzindən və hər hansısa bir yad qüvvənin də təsirini ola bilər. Tutalım, mən burada sizə əsəbləşdirsəm, artıq sizə neqativ enerji ötürmüş oluram. Bu şüraltı kodlaşmağınızı dəyişəcək və bu kodlaşmanın özündə də sizə istər-istəməz neqativ enerji ötürürəm. Və bu enerjidən siz əsəbləşərək, gərginləşərək, ürəq olsun, intihar eləmək kimi bir halınız ola bilər. Bu tip hallar nəzərdə tutulur. Bundan sonra psixoloji dəstək tipli də göstəririk. Yəni gəlin belə deyək. Siz müasir tip avadanlıqlardan hansılarını əvəz edə bilirsiniz? Məsələn, UZI aparatını, uşağın cinsiyyətini təyin etmək, bədəndə şişlərin olunması, bəd xəstəlik şişlər. Bunların hansılarını 100% olmasa bir böyük faizlə təyin edə bilirsiniz? Demək, bioenerjinin özü nədir? Bio canlı enerji də enerjidir. Yəni canlı enerji. Bu gördüyümüz ən kiçik zərrəcik canlıdan tutmuş, yəni hüceyrədən tutmuş ən böyük canlıya qədər tüm varlıqlar, canlı varlıqların hər birində enerji vardır. Bioenerjini idarə edərək biz bir insanın bədəninin enerjisinin, o aurasını, o neqativ hissələrini görürük və eyni zamanda da həmən o xəstəliyi, eynən sizin dediyiniz kimi, əlimizin altında hiss edirik. Bioenerji bizim yəni bütün bədənimizin hər birində olur. Sadəcə biz əlimizlə onu idarə edirik. Əlimizin içərisində gələrək istəyir idarə sizin dediyiniz məsələlərin belə deyək, el arasında, lori dildə cin çıxartma söhbətləri var, mövzuları var, həmişə müzakirə olunur. Ümumiyyətlə, cin çıxartmısınız indiyə qədər? Bu tip hallar bayaq vurguladığım kimi bədəndən negativ varlıqlar. Yox, konkret söhbət sizdən gedir. Bəli. Vurğuluyuram. Bədənin neqativ varlıqların təmizlənməsi, eterik varlıqlar. Yəni bu cin adlandırdıqları əslində enerji varlığıdır. Bu cin ola da bilər, olmaya da bilər, başqa bir varlıq da ola bilər. Elə eterik varlıq, enerji varlıq deyəndə emin cin deyə bilmərik. Başqa bizim bilmədiyimiz varlıqlar çoxdur metafizika aləmində. Yox, biz indi hazırda orta statistik Azərbaycanlı üçün danışırıqsa, cin desək tam anlayan hər kəs bizi. Çünki bu sualın ardınca başqa sual var. Anlaya bilər, bəli, olubdur, təmizləmiş yetidə, şükür Allaha, təmizdə olubdur da, normal həyatını yaşayır da. Təmizlədikləriniz hamısı Azərbaycanda yaşayan olub? Azərbaycanda yaşayan da olub, yaşamayan olub. Xarici ölkələrdə harada yaşayan olub, onun bədənində cin girib? Ukraynadan olan olub, Türkiyədən olan olub və s. Çünki niyə mən bu sual verirəm? Türkiyədə ola bilər olsun. Mən hələ ümumiyyətlə mediada, kütləvi informasiya vasitəsilə heç vaxt eşitməmişəm. Bir normal bir cəmiyyətdə olan ölkənin vətəndaşının bədənində cin girsiz. Siz müşahidə etmişsiniz bunu? Bəli, var. Əslində, yəni, yəqin ki... Yəni, kimsə Parisdən, Parisin bir vətəndaşı dururdur ki, mənə cin girib. Yox, əslində, dəqiq araşdırma aparsanız, bəli, var. Məsələn, nümunə çəkirəm, Rusiyanın özündə. Görürsünüz, siz Rusiya adını çəkmədim, amma Rusiyanın özündə də bu var. Hətta mən belə bir şey vurğulayım sizə. Rusiyada xüsusi belə cəmiyyətlər var ki, bu işlərlə məşğul olurlar.
Sırf hətta onlarda bir veriliş var, bit və ekstrasensu, ekstrasenslərin döyüşü. Orada insan bədənindəki negatif enerjidir, negatif varlıqdır. Hər hansısa bir obyektdə, subyektdə yaxud hər hansı bir yerdə olan negatif enerjinin təmizlənməsindən söhbət gedir. Bu dünyanın istənilən ölkəsində və istənilən yerində var. Ümumiyyətlə, bu sizin dediyiniz o cinlər, gəlin mən cinlər haqqında bir balaca sizə məlumat verim. Bu cinlər biz insanlardan əvvəl yaşanmış varlıqlardır. Onlar enerji varlığıdır, biz onları gözlə görmürük. Yəni, metafizik aləmə məxsus olan varlıqlardır, qeyri-maddi aləmə məxsusdur onlar. Biz gözlə gördüyümüzə insanlar inanır. Amma gözlə görmədiklərinə inanmaq istəmirlər. Amma bunu həm texnologiya, həm də mənim kimi parapsixoloqların vasitəsi ilə görə bilərlər və təsdiq edə bilərlər. Əgər siz dediyiniz kimi, yəni bu insanı oxuya bilirsinizsə, Azərbaycanın sizin dediyiniz kimi o proqramların qalibi olmuş Rusiyada ekstrasens verilişlərinin. Bizdə Nadim Alixanov var və Zirəddin. Belə deyək, Azərbaycan ekstrasens tarixinin ən tanınmış simaları və güvənilən insanlar. Yəni, bu reallıqdır. İndi kim inanır, kim inanmır, onlarla düşürük. Siz ümumiyyətlə onlarda bir enerjini hiss edirsiniz. Onlarda həqiqətən bir enerji var. Əlbəttə, onlarda enerji olmasalar, çox güman ki, onlar orada qalib də gələ bilməzlər və insanlara kömək də göstərə bilməzlər. Əvvəl onlar mənim həmkarlarım, düz biz bir-birimizi əyali olaraq və yaxın tanışdığımız yoxdur. Diyəb olaraq bir-birimizi tanıya bilərik. Ancaq ki, əlbəttə ki, onların bu gücü, bu enerjisi var, olmasa işləyə bilməzlər, qeyri-mümkündür. Bu güc əslində hər kəsdə var, idarə eləməyi bacarmaq lazımdır, beyni o səviyyəyə çatdırmaq lazımdır. Onlar şükürlər olsun ki, bu səviyyədə bacarıqları var, Allah yollarını açıq eləsin. Elə yeri gəlmişkən, biz həm də sizə bir mütəxəssis kimi istəyirdik bu sualı cavablandırasınız. Müharibədən əvvəl Nadim belə bir proqnoz vermişdi ki, müharibə 45-ci gün bitər. Çox maraqlıdır ki, müharibə 44-cü gün bitdi. Yəni, faktlarla bu var. Ümumiyyətlə, bu söhbət burada Nadimdən getmir. Bir insan böyük bir hadisəni, bir yüz minlərlə ordu döyüşür, milyardlarla texnika, başda siyasətçilər. Azərbaycanda kimsə oturur, o məsələlərin sonunu deyir. Bu, ümumiyyətlə, beynin hansı nahiyyəsindən bu siqnal buna gəlir? Ümumiyyətlə, bu enerjini haradan almaq mümkündür ki, bu boyda prosesin sonunu biləsən? İnsan bədənində enerji kosmik aləmdən gəlir. Gəlin oradan başlayaq. Əvvəla, əslində, Nadim müəllim düzgün deyib, elə 45-ci gün bitdi. 44 günlük müharibə oldu, 45-ci gün bitdi, müqavilə bağlandı. Ölkələr arasında sülh müqavilə, sülh deməyək, buna atəşkəs bağlandı. Bu enerji insanın kosmik aləmdən gəlir və insanın bədənində çakraları var. Hər birimizin bədənində 7 çakra var. Hər çakranın öz orqanları var və hər çakranın öz fəaliyyəti var. Üçüncü çakra, bəsirət gözü deyilən bir şey eşitmişsiniz çox güman. Bəli. Yəni, üçüncü çakra bizim alnımızın ortasında tam bu yolda yerləşir, ondan sonra tat çakra gəlir başımızın üzərində. İnsanın bədənində çakralar, necə sinir uzuvlarımız, damarlarımız varlar, varsa elə də meridian mərkəzlərimiz var. Enerjini qəbul edən o hissiyyat duyğu orqanları kimi bir meridian mərkəzlərimiz var ki, o enerjini qəbul edirlər. O çakralar düzgün şəkildə işləyəndə biz kosmik aləmdən məlumatları ala bilirik. Bu məlumatları mən cindən alıram demək deyil, yaxud da ki, mən mələkdən alıram demək deyil. Sadəcə olaraq, faktik olaraq mənim bu danışığım da havaya kodlaşmış şəkildə fəzaya qalxır, atmosferdə olur və müəyyən bir gücə sahib olan şəxslər ola bilər ki, məsələn, mən o gücə sahib deyiləm, amma məsələn, Nadim müəllim o gücə sahibdir, məsəl üçün. O onu tapa bilir, o kodu oxuya bilir. Doğrudur, mən də deyə bilərəm, hətta və demişəm də, öz yaxın ətrafım gözəl bilir ki, mən 2020-ci ilin fevral ayında müharibənin olacağını demişdim. Hətta özümün də orada iştirak edəcəyini demişdim. Sonradan da həqiqətdir. Sonradan demişdim ki, iştirak eləməyəcəm, arxada olacağım. Necə demişdim, eləsinə də olmuşdu. Yəni, o artıq öz taleyinizdə, onu siz yalancı çıxmamaq üçün təyin edə bilərdiniz də, mümkündür belə bir şey. Yəni, ətrafınızdakilara, belə deyim, dediyinizi sübut eləmək üçün bəlkə də könüllü gedəsiniz, yoxsa... Xeyr, mən həmən müddətdə hərbi xidmətdə idim, könüllü ola bilməzdim. Hərbi xidmətdə olduğu müddətdə olduğuna görə... Bir də vətəndaşlar hər zaman belə bir şey müzakirə edir ki, parapsixologlar, psixologlar özləri biraz dəli olur, bunu bildiyində kesək. Siz də insanları həmişə qəbul edirsiniz. Ümumiyyətlə, belə bir fikir yalanır ki, bəlkə bunlar düz deyir. Özünüzü bir analiz eləmişsiniz. Əlbəttə ki... Dəli təhqir formasında demədim, dəli ki, psixi... Başa düşürəm. Çünki belə bir söz deyim sizə, insan fiziki işlə məşğul olanda bədəni yorulduğu kimi, zihni işlə də məşğul olanda, yəni beyinlə də məşğul olanda yoruluruq. Bu, dəli olmuruq, ancaq əlbəttə ki, əsəblərimiz gərilir, biz də bir insanıq, ət parçasıdır ən azından. Mən bu yaxın zamanlarda başıma gələn bir hadisəni deyəcəm sizə. Bu yaxınlarda mənim yanıma çox ağır ruhi bir xəstə gəldi. Onu qəbul elədim. Ən az 4 saatdan çox onunla seans elədi. Əslində, seansın biri, yəni müddəti 45 dəqiqə, 1 saat olmalıdır. Sadəcə olaraq, həmən o
pasiyente o kadar ağır diagnozlar koymuşdular ki, o artık özü belə hayattan bezmişdi. Mən o humanistik baxımından, o ürəyimin dözmədiyinə görə məcbur oldum ki, onunla daha çox məşğul olum. Və bu məşğuliyyətimiz məni həqiqətən yordu. Yəni artıq o həddə çatmışdım ki, mən onları yola salandan sonra mən fikirləşdim ki, mən əgər gedib istirahat eləməsəm, yatmasam, özümü sakitləşdirməsəm, həqiqətən çox gərgin şəkildə olaram. Yəni əsəbi olaram, aqresiv olaram. Bəli, mən demirəm biz özümüz dəli oluruq, müəyyənsin dediyimizi başa düşürəm. Ancaq müəyyən qismdə əlbəttə özümüz insanlıq əsəbləşirik. Deyirsiniz cin çıxartmışsınız. İnsanın bədənində cin hansı cins də olur? Yəni kişi cins mi girir, cin mi girir, yoxsa kişiyə qadın mı? Bu fərq var. Fərq etməz. Bəs o insanı nə qazandırır və insan nə itirir? Aha, qazandırdığı o insana heç bir şey qazandırmır, o ona qazandırır ki, ona onu göndərən şəxs, yaxud getmək istədiyini istəyən şəxslər qazanırlar. İtirir. Məsələn, mənim bədənimdə cin varsa, mən 100% itirəcəm, heç bir şey qazanmayacağım. İtirəcəm sağlamlığımı, itirə bilərəm həyatımı. Mən bayaq intihardan danışdım, bəzi şəxslər gəlir ki, yəni o eterik varlıqlar, o enerji varlıqlar, yəni o cin sizin dilinizdən desək, onlar hansı ki insan bədənində olanda, ən pik nöqtədə insanı intihara meylilətdirirlər. Ki insan özünü öldürsün. Siz, üzr istəyirəm, bir 20 dəqiqət üz-üzə oturmuşuq. Məndə cin var. Xeyr. Nədən hiss edirsiniz ona? Bədəndə cin olan şəxs heç vaxt mənim gözümün diqqətlə baxa bilməz. Təkcə mənim yox, digər bir insanlar. Yəni bu, indi qulaq asanlar, dinləyicilər deyə bilərlər ki, bu nevroz xəstəsi də belədir, həm şizofren də belədir. Xeyr. Bunun digər bir əlamətləri də var. Mən bayaq auradan danışırdıq. O auradan da deyim sizə ki, yəni bədəninin aurasından da biz bilirik ki, onun bədənində cin var yaxud da yoxdur. Azərbaycanda əgər siz fəaliyyət göstərsə, hər halda əsas məqsəd pul qazanmaqla bərabər, həm də xidmət eləmək. Bəli. Yəni bunu uzun ömürlü fikirləşmişsə, həm də bildiyimizə görə siz həm də rəsmi formada fəaliyyət göstərirsiniz, vergisi ilə hər şey yerində. Sümük parapsixologiya MMC-nin rəhbəri. Bəli. İndi bir insan sizin yanınıza gəlsə, siz öhdəliyi götürsəz, onu yerinə yetirə bilməsəz. O adamla necə münasibətləri sonra aydınlaşdırırsınız? Gəlin belə bir söz deyim. İlk öncə baxır hansı haldandır və biz çalışırıq ki, ümumiyyətlə götürdüyümüz öhdəliyimizdə bacardığımız işi götürək, bacarmadığımız işi təbii ki, götürə bilmərik. Əgər bu tip hal yaşanırsa, heç bir konflikt yaşamadan qarşılıqlı anlaşma şəkildə işi sonlandırılır. Ödənişlər yüksəkdir sizdən? Bak, nə qədərdən başlayır minimum? Minimum, məsələn, qəbul 40 azəyindir, məsələn. Bu, dövlətdə nə qədər ödəyirsiniz vergisini? Bunu da artıq o dövlətlə vergi xüsusi olaraq o yerini sağlayırlar. Tam qanunlarda təyin olmuş vergi. Bölüm də var, təyin olmuş, sadələşdirilmiş vergi ilə xidmət göstərir. Mən orada o təsnifatlar deyirlər, indi o qanunları mən dəyək bilmirəm. Bəli, maddələr var. O maddələri uyğun olaraq hesablayırlar. Dövlətimizə vergimiz, borcumuz nə qədərdirsə, qanun qarşısında hər bir şəxsin boynu qıldan incədir. Vergimizi ödürük, dövlətimizə, xalqımıza, millətimizə xidmətimizi edirik. Təşəkkür edirik gəldiyinizə. Siz sağ olun, minnətdaram.